Demək uşaqlar, bugünkü dərsimiz feilin qrammatik məna növlərini söz assosiasiyası üsulundan istifadə edərək edəcəyik. Keçən dəfə bildiyiniz kimi hansı üsuldan istifadə edib kublaşdırma üsulunda kublarda köməkçinin kisələrini qeyd elədik. Bugün isə feilin qrammatik məna növləri. İndi kim gəlmək istəyir, iki nəfər? Adilə ilə Nuranə gəlsin. Bildiyimiz kimi nə edəcək? Siz başlayalım bir dəqiqə. Demək, burada bu kağızların, dairəvi kağızların içində hər fiilin qrammatik məna növlərinə uyğun nümunələr var. Siz, sən Nuranə məhkul məlumu seçib tapacaqsan, sən isə Adilə qayıdış və icbar növü tapacaqsan. İndi başlayın, ən tez bitirən qalib sayılır. La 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 la.